Salam əziz şagirdlər, bugün Riyaziyyat TV kanalında sizlərlə dərsimiz 8-ci sinif Riyaziyyat dərsliyindən növbəti mövzumuz olan məxrəcin irrasionallıqdan azad edilməsi mövzusuna baxacaq. Məxrəcin irrasionallıqdan azad edilməsi nədir və bu bizə nəyə görə lazımdır? Ümumiyyətlə, məxrəcin necə irrasionallıqdan azad edirik? Məxrəcin irrasionallıqdan azad etmək üçün həmin bizə verilən nisbəti, ifadəni məxrəcinin qoşmasına vur. Qoşma ədəd deyilən bir anlayış. Qoşma ədəd nədir və nə üçün lazımdır? Qoşma ədəd elə bir ədəddir ki, məxrəci öz qoşmasına vurduqda məxrəc irrasionaldan çıxır. Yəni, irrasional ədədlər biz nəyə deyirdik? N böl N şəklində göstərilə bilməyən, yəni rasional olmayan ədədlər irrasional ədədlərdir. Məsələn, kökdə 2-dir, kökdə 3-dir, bunlar kökdən çıxmayan ədədlər irrasional ədədlərdir. Başqa bir məsələn, kökdə 2 üstə gəl 2, kökdə 3 üstə gəlsin 5. 2 rasionaldır, kökdə 2 irrasionaldır. Buradan belə bir nəticə deyə bilərik ki, rasional ədədlə irrasional ədədin cəmi irrasional ədəddir. Sən rasional ədədlə və yaxud da irrasional ədədin, rasional ədədin fərqi irrasional ədəddir. Hasili də irrasional ədəddir. Məsələn, 2 vurulsun, kökdə 2. 2 rasionaldır, 2 rasionaldır, kökdə 2 irrasionaldır. Bir-birinə vuranda oldu irrasional. Bunu da məsələn, kökdə 8 yaza bilərik. Yəni, 0-dan başqa, 0-a vurma yoxdursa, bunların hasili də, nisbəti də irrasional ədəddir. Sən 2 bölünsün, kökdə 2 yazıram. İxtisar da aparsam, kökdə 2 qalar və yaxud da tərsinə də yaza bilərəm. Belə, yəni, irrasional ədədlər də var. Məsələn, mən deyirəm ki, belə bir nisbətimiz var. Kökdə 2 çıx 1. Bunun məxrəci irrasionaldır. Mən nə etməliyəm ki, məxrəci irrasionallıqdan azad etməliyəm? Və bu zaman biz qoşmadan istifadə edirik. Və bunun qoşması nə olur? Qoşma elə bir ədəddir ki, mən bunu elə bir ədədə vurmalıyam ki, özünün qoşmasına. Onları bir-birinə vuranda irrasionallıq itsin. Yəni, orada kök qalmasın. Rasional ədədə çevrilsin. Bunun üçün deyirik ki, biz kökdə 2 çıx 1-in qoşması kökdə 2 üstə gəl 1-dir. Kökdə 2 üstə gəl 1-in qoşması kökdə 2 çıx 1-dir. Nəyə görə? Bizim yadımıza salaq, kvadratlar fərqli düsturumuz var idi. A çıx B vurulsun A üstə gəl B. Bərabərdir A kvadratı çıx B kvadratına. Burada kvadratlar bizə, yəni kökün kvadratı, onsuz da kvadratla kök bir-birini aparacaq. Yenə bizdə rasional ədəd qalacaq. Ona görə biz bu düstura əsasən deyirik ki, bu bizə kömək olur. Kökdə 2 çıx 1-in qoşması kökdə 2 üstə gəl 1-dir. Məsələn, sırf kökdə 2-nin qoşması elə özü kökdə 2-dir. Çünki kökdə 2-ni özünə vuranda nə eləyər? Kökdə 2-nin kvadratı olar. Kvadratla da kök onsuda gedir və ya bu şəkildə yaza bilər kökdə 4. 4-dən də 2 çıxar. Məsələn, kökdə 5-in qoşması kökdə 5-dir elə. Bu eləyir 5 bizə. Məxrəci irrasionallıqdan azad edir. Məxrəci irrasionallıqdan azad etdikdə məxrəci qoşmasına vururuq. Deyirik ki, kəsrin sürətinin də məxrəcin də eyni ədədə vurmalıyıq. Yəni, məxrəci qoşmaya vuranda bizim kəsrimizin əsas xassəsi var idi ki, kəsrin sürət və məxrəcini eyni bir ədədə vurub bölə bilərik. Yəni, mən məxrəci bu ədədə vururamsa, sürəti də həmin ədədə vururam. Sürətdə olsun irrasionallıq. Bizim məqsədimiz məxrəci irrasionallıqdan azad etməkdir. Bu elə kökdə 2 plus 1 qalacaq. Buna baxaq, bu da bizdə A çıx B, A plus B-nin düsturuna gətirdik. Olacaq bizdə birincinin kvadratı çıx, ikinci, yəni birin kvadratı. Kökdə 2 plus 1, kökdə 2-nin kvadratı 2 çıx 1. Elə bununla 1-ə böləndə qaldı kökdə 2 plus 1. Yəni görürsünüz, ifadəmiz kəsr şəklində idi. Biz onu sadələşdirdik, bu şəkildə gətirdik. Məxrəci irrasionaldan azad elədik. İndi isə keçək misallarımıza baxaq. Sən 20-ci tapşırıqda deyir, kəsrin məxrəcini irrasionaldan azad edin.
2 bölünsün 5 kök altında 3. Burada 5 rasional ədəddir. 5 mənə heç bir şey eləmir. Mənim məqsədim burada irrasional ədədi itirməkdir. Belə deyək, rasionala çevirməkdir. Yəni kökdə 3-ün qoşması kökdə 3-dür. Sürəti də, məxrəci də kökdə 3-ə vururam. 2 kökdə 3. Burada da 3 kökdə 3, 3 kökdə 3, 3, 3-ü də 5-ə vuranda 15. 2 kökdə 3 bölünsün 15. Məxrəc irrasionaldan çıxdı. Məxrəc oldu rasional ədəd 15. Yəni kökdə 5 üstə gəl 2, kökdə 5 çıx 2. Məxrəcə baxırıq. Kökdə 5 çıx 2. Bunun qoşması kökdə 5 üstə gəl 2-dir. Burada da kökdə 5 üstə gəl 2-dir də. Kökdə 5 üstə gəl 2-nin kökdə 5 üstə gəl 2-yə vuranda bunun kvadratı olacaq. Bunu baxsaq, kökdə 5-in kvadratı çıx 2-nin kvadratı. 5 çıx 4, 1. Bu da müxtəsər ümumi düsturuna görə açırıq. Birincinin kvadratı, yəni 5, üstə gəl 2-nin kvadratı 4, üstə gəl bunların hasilinin, yəni 2 kök altında 5-in 2 misli 4 kök altında 5. 1-ə bölmə, onsuz da elə özü verəcək, yəni olacaq 9 üstə gəlsin 4 kök altında 5. Daha sonra 3-cü tapşırığımızda 17, 3 kök altında 2, üstə gəl 1. 17, bunun qoşması 3 kök altında 2, çıx 1 olacaq. Və yaxud da bunu lap kökün altına salsaq, bu kökdə 9 vur 2, 18 üstə gəl 1-dir də. Kökdə 18 üstə gəl 1-i, kökdə 18 çıx 1-ə vururam. Burada da kökdə 18 çıx 1. 18, kökdə 18-in kvadratı 18, 1-in kvadratı 1. 17 vurulsun, kökdə 18 çıx 1. 18-dən 1-i çıxanda 17, 17-lər ixtisar getdi, qaldı. Kökdə 18 çıx 1. Yəni 4 bölünsün 2 kökdə 5 üstə gəl kökdə 12. Yəni bunu kökün altına salsaq 2-nin kvadratı 4, 4-ü 5-ə 20. Kökdə 20 üstə gəl kökdə 12. 4 kökdə 20 üstə gəl kökdə 12 vurulsun. Kökdə 20 çıx kökdə 12. Bu bizə nə verəcək? Kökdə 20-nin kvadratı çıx, kökdə 12-nin kvadratı. Yəni 20 çıx 12. Məxrəc sürəti də vurmalıyıq. Bunu yaddan çıxartmayaq. İrmidən 12-ni çıxanda eləyəcək 8. 4-lə 8 ixtisar geçək burada qaldı 2. 20-ni biz 2 kökdə 5 yaza bilərik. Çıx. Kökdə 12-ni də 2 kökdə 3 yaza bilərəm 4 vur 3-dən. Burada görürsünüz 2-lər var. 2-ni ortaq məxrəc, ortaq vuruq çıxardı. İxtisar aparsam qalacaq kökdə 5 çıxılsın kökdə 3. Daha sonra 7 kökdə 18, üstə gəl 2, kökdə 2, üstə gəl 1. Sən burada məxrəcimizə baxaq, hələ biz bunu belə sadələşdirə bilərik. 18-i kökün altında 9 vur 2 yazsam, 9-dan 3 çıxacaq, olacaq 3 kök altında 2. Üstə gəl 2, kökdə 2, üstə gəl 1. 7 bölünsün, 3 kökdə 2, 2 kökdə 2, 5 kökdə 2, üstə gəlsin 1. İndi mən bunun qoşmasını tapıram. Məsələn, 5 kökdə 2-nin kökdə 50 də yaza bilərəm. Qoşması olacaq kökdə 50 çıx 1. Sürəti də vururuq kökdə 50 çıx 1-ə. 50-nin kökdə 50-nin kvadratı 50, 1-in kvadratı 1. Çıxanda oldu 49. 7 vur kökdə 50 çıx 1. 7 ilə 49 da ixtisar gedər. Qalar kökdə 50 çıx 1 bölünsün 7.
Burada qaldı 7. Bu şəkildə. İkinci tapşırığa baxaq. A, B, C ədədləri verilib. Bu ifadələrdən deyir hansının qiyməti irrasionaldır. Sən baxaq A'ya kökdə 5 çıx 1 böl kökdə 5 çıx 2. Sən mən bunun qiymətini tapmaq üçün bunları ortaq məxrəcə gətirməliyəm, sadələşdirməliyəm. Burada görürsünüz, bir dənə məxrəci irrasional olan kəsrimiz var. Birinci bunun məxrəcini irrasionaldan azad edək, bunu sadələşdirək, görək bizə nə verir. Sən bunu ayrılıqda sadələşdirirəm. Deyəm, kökdə 5 çıx 2-nin qoşması, kökdə 5 üstə gəl 2. Burada da 1-də, 1-i də nəyə vursam özü eləyir. 5-in kvadratı, kökdə 5-in kvadratı, 5 çıx 4, 1. Burada da kökdə 5 üstə gəl 2. Qaldı, kökdə 5 üstə gəl 2. Gördünüz, kəsri sadələşdirdik, bu şəkilə gətirdik. İndi aparıb burada mən yerinə qoyuram, A bərabərdir. Kökdə 5 çıxılsın. Bu kəsrin yerinə bunu aldım da. Çıxılsın kökdə 5 üstə gəl 2. Kökdə 5 çıx kökdə 5 çıx 2. Mötərizənin qarşısında mənfi var. İşarələri əksinə dəyişib açdıq. Kökdə 5-lərim getdi. Yerdə qaldı mənfi 2. Hansının qiyməti rasionaldır? A-nı hesabladıq. A-nın qiyməti rasionaldır. A rasional oldu. İndi B-yə baxaq. Məxrəci irrasionaldan azad etmə bizim üçün ifadələrimizi biraz sadələşdirir. Yəni, nisbətdən azad oluruq, daha sadələşir ifadəmiz. İrrasionaldan çıxırıq. Yenə buna baxaq, məsələn, kənarda görək, bu nəyə bərabərdir? Qoşmasına vurub bölsək. 2 üstə gəl kökdə 3-ün qoşması, 2 çıx kökdə 3 olar. Sürətlə vurduq. Yəni, burada eləyəcək 4 çıx 3, 1, 2 çıx kökdə 3. Elə oldu 2 çıx kökdə 3. İndi aparıb yerinə qoysaq, B bərabərdir kökdə 3 çıx, 2 çıx kökdə 3. Kökdə 3 çıx 2, üstə gəl kökdə 3. Mənfi, mənfi üstə gəl oldu. 2 kökdə 3 çıx 2. Bu, irrasionaldır. İrrasionalla rasionalın fərqi bizə verdi irrasional. Bu irrasional oldu. A rasional idi, B irrasionaldır. C-yə baxaq. Kökdə 5 üstə gəlsin. 1 böl. Kökdə 5 üstə gəl 2. Yenə bunu sadələşdirək. Qoşması olacaq. Kökdə 5 çıx 2. Bu da 5 kökdə 5-in kvadratı. 5 çıx 2-nin kvadratı. 4, 1 qalacaq. Kökdə 5 çıx 2-ni də 1-ə böləndə elə olacaq. Kökdə 5 çıx 2. Bunu bir yerinə qoysaq. C bərabər 5 üstə gəl. Ya daha doğrusu kökdə 5 üstə gəl. Kökdə 5 çıx 2. 2 kökdə 5 çıx 2. Bu da irrasionaldır. Demək, B ilə C irrasional oldu. A isə rasional idi. Üçüncü tapşırığa baxaq. Növbət tapşırıqda deyir ki, müqayisə edin. Sən A bərabərdir, kökdə 7, üstə gəl kökdə 6. B bərabərdir, kökdə 6, üstə gəl kökdə 5. Bu ədədlərin hər ikisi irrasional ədədlərdir. Mən bunları bu şəkildə tam olaraq müqayisə edə bilmirəm. Nəyə görə? Çünki mən bunların dəqiq qiymətlərini bilmirəm deyə müqayisə də apara bilmirəm. Gəlin bunların qoşmalarını vuraq bölək. Görək nə alacaq. Birincisində bunları müqayisə edir. İkinci də kəsir şəklində. Məsələn, birinci baxıram. Burada bunlar toplamadır.
Toplama olduğuna görə belə müqayisə apara bilərik ki, məsələn, irrasionallığa gətirməsə, yəni məxrəc halına gətirməsə, belə deyə bilərik ki, kökdə 7 ilə 6-nın cəmi, kökdə 6 ilə kökdə 5-in cəminin daha böyük olar. Bunu belə deyə bilərik. Amma məsələn, ikincisinə baxsaq, ikincisində isə, daha doğrusu dördüncü biraz farklıdır. Hələ ikinciyə baxaq. 3 ilə 4 biraz farklıdır. Bunu bu şəkildə dedik ki, böyüklərin cəmi, yəni daha böyük olar. Deyirik ki, AB-dən böyükdür. İkinci də bizə belə verir. Burada isə deyirik ki, kökdə 12 ilə kökdə 11-in cəmi, 11 ilə 10-un cəminin daha böyük olardı. Çünki 12 ilə 11 daha böyük ədədlərdir. Biz kəsirlərin müqayisəsini yadımıza salsaq, deyirik ki, sürətləri bərabər olan iki kəsirdən məxrəci böyük olan kiçikdir. Yəni, ona görə deyirik ki, AB-dən kiçikdir. Birincidə AB-dən böyükdür, ikincidə AB-dən kiçikdir. Üçüncüyə baxaq. Üçüncüdə biraz da başqadır. Üçüncüdə A bərabərdir. Kökdə 8 çıx kökdə 7. B isə bərabərdir. Kökdə 7 çıx kökdə 6. Mən bunları bu şəkildə müqayisə edə bilmirəm. Yəni, bayaq dediyim, toplamanı müqayisə edə bilərik. Çünki deyirik ki, böyük ədədlərin cəmi böyükdür. Amma belə baxanda 8 ilə 7-nin də fərqi 1 eləyir. Köksüz baxanda 7 ilə 6-nın da fərqi 1 eləyir. Ona görə mən bunların köklərinin fərqi haqqında bir şey deyə bilmərəm. Bunları toplama olsaydı, hə, müqayisə edə bilirdim. Amma çıxma olduğuna görə mən bunları qoşması toplama olacaq da, qoşmasına vuraq bölək görək bizə nə verir. Sən kökdə 8 çıx kökdə 7-nin qoşması, kökdə 8 üstə gəl kökdə 7-dir. Vurdum, böldüm. Burada da sürət bizə nə verəcək? Kökdə 8-in kvadrat 8, 7-nin kvadratı 1. Burada oldu 1, 8-dən 7 çıxanda. Burada da oldu kökdə 8, üstə gəl kökdə 7. Bunu bu hala gətirdik. B-ni də qoşmasına vurub bölsən, 1 böl kökdə 7, üstə gəl kökdə 6 olacaq. İndi mən bayaqki B variantındakı hala gətirdim. İndi deyirəm ki, kökdə 8 ilə kökdə 7-nin cəmi, 7 ilə 6-nın cəminin daha böyük olar. Ona görə deyirik ki, sürətləri bərabər olan iki kəsirdən məxrəci böyük olan kiçikdir. Yəni, A, B-dən kiçik olar. Dördüncüsündə kökdə 5 çıx 2. B-də də 1 böl 2 çıx kökdə 3. Mən yenə, məsələn, bunlar haqqında bir söz deyə bilmirəm. 2 nəyə, məsələn, kökdə 4 yazıram. Kökdə 5 çıx kökdə 4. Kökdə 4 çıx kökdə 3. Yenə eyni şeydir. Toplama halına gətirmək üçün, toplamasına gətirib müqayisə etmək üçün təbii ki, qoşmasına vurub bölməliyəm. Qoşması kökdə 5 plus 2-dir. Burada da kökdə 5 çıx 2 vurulsun. Kökdə 5 üstə gəl 2. Qoşmasına vururuq. Məxrəcimiz eləyəcək 5 çıx 4, 1 qaldı, kökdə 5 üstə gəl 2, sürətdə, sürət qaldı ancaq. B-də də 1 böl 2 çıx kökdə 3, bunun da qoşması 2 üstə gəl kökdə 3 olacaq. Yenə məxrəcim 1 eləyər, qalar elə sürət, 2 üstə gəl kökdə 3. İndi burada, baxaq, 2 üstə gəl kökdə 5, 2 üstə gəl kökdə 3. Təbii ki, 2 üstə gəl kökdə 5, 2 üstə gəl kökdə 3-dən daha böyük olar. 2 onsuz da hər ikisində var. Kökdə 3, kökdə 5, kökdə 3-dən böyük olduğuna görə 2-nin üstündən kökdə 5-i gələndə daha böyük olar. Ona görə yazırıq ki, A, B-dən daha böyükdür. İlim 4-cü tapşırığa baxıram. Deyir ki, 2 çıx kökdə 3 ədədi ilə qarşılıqlı tərs olan ədədi yazın. Yadımıza salaq, qarşılıqlı tərs ədədlər nə idi? Qarşılıqlı tərs ədədlərin hasili 1-ə bərabərdir. Məsələn, 2-nin tərsi 2-də 1-dir. Bunları bir-birinə vuranda 1 eləyir. 2-lər ixtisarı gedir.
Yəni istənilən ədədin tərsi özünün 1 bölüdür. Onda 2 çıx kök altında 3-ün də tərsi 1 böl 2 çıx kök altında 3 olar. Və bunun da məxrəcini irrasionaldan azad etsək, qoşmasına vurub bölsək 2 üstə gəl kökdə 3-ə vursaq, sürəti də məxrəci də. Mütləq məxrəci vurduqsa sürəti də vurmalıyıq. Burada yenə 2-nin kvadratı 4, kökdə 3-ün kvadratı 3, 4-dən 3-ə çıxanda 1, sürəti də oldu 2 üstə gəl kökdə 3. 2 üstə gəl kökdə 3. Demək 2 çıx kökdə 3-ün qoşması 2 üstə gəl kökdə 3-dür. Doğrudan da bunları bir-birinə vuranda hasili 1 edir. Hasili 1 olan ədədlər qarşılıqlı tərs ədədlər idi. Daha sonra B-də deyir ki, kökdə 5 çıx 2 ədədinin tərsi ilə əksinin cəmini tapın. Ədədin tərsi hasili 1-ə bərabər olmalıdır, özü ilə tərsinin. Əksi isə qabağına bir mənfi qoyub, ədədin əksini alırıq. Yəni, bütün işarələr tərsinə dəyişirik. Bunun tərsini tapaq. Bunun tərsi 1 böl kökdə 5 çıx 2 olar. Bunu da qoşmasına vursaq, yəni kökdə 5 üstə gəl 2-yə. Olacaq yenə 5-dən 4 çıxanda 1. Kökdə 5 üstə gəl 2-nə 1-ə böləndə elə olacaq kökdə 5 üstə gəl 2. Bu, bunun tərsi. Əksi isə bunun qabağına bir mənfi atırıq. Olacaq 2 çıx kökdə 5. Bu da bunun əksi. Tərsi ilə əksinin cəmidir. Yəni, kökdə 5 üstə gəl 2 ilə 2 çıx kökdə 5-in cəmi. Kökdə 5-lərim gedər, qalar 2 üstə gəl 2, 4. Daha sonra növbət tapşırığa baxaq. Növbət tapşırığımız 25-ci tapşırığımızda deyir ki, hesablayın. Və bizə göstəriş verib ki, əvvəlcə hər bir kəsir məxrəcini irrasionaldan azad edin, daha sonra hesablayın. Baxaq misalımıza. 4 üstə gəl kökdə 3, bölünsün 2 üstə gəl kökdə 3, üstə gəl 4 çıx kökdə 3, 2 çıx kökdə 3. Hər biri irrasional ədədlərdir. Mən bunları hesablasam, ortaq məxrəcə gətirəcəm, vuracam, açacam, uzun olacaq. İrrasionaldan azad etmək bizim üçün daha sadə yoldur. Məsələn, birinci kəsri məxrəcin irrasionaldan azad edək. Məxrəci 2 üstə gəl kökdə 3-dür. Bunun qoşması olacaq 2 çıx kökdə 3. Sürətini də vururuq 2 çıx kökdə 3-ə. Məxrəcim eləyəcək 2-nin kvadrat 4, 4-dən də 3 çıxanda 1. Ona görə məxrəci yazmırıq, qalır sürət. Sürətdə vurub açaq, 4-ü 2-yə vuranda 8, 4-ü kökdə 3-ə vuranda çıx, 4 kökdə 3, kökdə 3-ü 2-yə vuranda üstə gəl 2 kökdə 3, kökdə 3 vur kökdə 3-də çıx 3. 8-dən 3-ü çıxanda 5, mənfi 4 kökdə 3, üstə gəl 2 kökdə 3, eləyəcək mənfi 2 kökdə 3. Rasionalları bir qruplaşdırdıq, irrasionalları bir qruplaşdırdıq. Demək, biz nə aldıq bu kəsrimizin qiyməti? 5 çıx 2 kökdə 3-ə bərabərdir. Görürsünüz, bu şəkildə hesablamaqdansa, bu şəkildə hesablamaq bizim üçün daha sadədir. 5 çıx 2 kökdə 3, bunu yadda saxlayaq. 5 çıx 2, aldıq 5 çıx 2 kökdə 3. Növbəti kəsrimizi hesablayaq. 4 çıx kökdə 3, 2 çıx kökdə 3. Bunun qoşması 2 üstə gəl kökdə 3. Sürəti də vuraq. 2 üstə gəl kökdə 3-ə. Baxaq, məxrəcimizdə yenə 2-nin kvadratı 4, 4-dən kökdə 3-ün kvadratı 3, 4-dən 3-ü çıxanda 1. Məxrəci yazmırıq. Sürəti vurub açaq. 4-ü 2-yə vuranda 8, 4-ü kökdə 3-ə vuranda plus 4 kök altında 3. Kökdə 3-ü 2-yə vuranda mənfi 2 kökdə 3. Bu da eləyir çıx 3. Baxaq indi 8-dən 3-ü çıxanda 5. 4 kök altında 3 çıx. 2 kökdə 3 eləyir 5 üstə gəl. 2 kök altında 3. Demək bu da bizdə oldu. 5 üstə gəl 2 kökdə 3.
toplama da arada koyduk. Bunları toplasaq. 2 kökdə 3-lərə müsbət mənfi islah oldu. 5 dəqiqə 5, 10. Ve görürsünüz, daha sadə hesablamalar aparmaqla nəticəni aldıq. Növbətinə baxaq. Kökdə 3. Kökdə 3 çıx. Kökdə 2. Çıxılsın. Kökdə 2 bölünsün. Kökdə 3. Üstə gəl kökdə 2. Yenə hər birini ayrı-ayrılıqda məxrəci rəsiyyantdan azad edək. Birinci kəsimimizin məxrəcinin qoşması olacaq kökdə 3, üstə gəl kökdə 2. Məxrəcim 3 çıx 2, 1 eləyir. Sürəti vurub açar. Kökdə 3, kökdə 3 çevranı 3. Üstə gəl kökdə 3, kökdə 2 çevranı eləyir. Kökdə 6. Və bu bizdə oldu. 3 üstə gəl, kökdə 6. Daha sonra ikinciyə baxaq. Kökdə 2, yenə. Məxrəcimin qoşması kökdə 3 çıx kökdə 2-dir. Sürəti də vursam məxrəcim yenə 1 eləyər. Sürəti vurub açaq kökdə 6 çıx 2. Çıxılsın, arada işarət çıxılsın. Kökdə 6 çıx 2. 3 üstə gəl kökdə 6. Mənfi olduğuna görə mötərizəni açaq, işarəni nəzərə al. Çıx kökdə 6 üstə gəl 2. Kökdə 6, müsbət kökdə 6 getdi, qaldı 5. Bunun da cavabı oldu 5. Daha sonra 26-cı tapşırığa baxırıq. Bərabərliyin doğru olduğunu göstərin. 5 dənə toplanan verib bizə. Bunların cəmi deyir ki, 1-ə bərabər olduğunu göstərin. 1 böl. 3 üstə gəl kökdə 8, üstə gəl 1 böl kökdə 8, üstə gəl kökdə 7, üstə gəl 1 böl kökdə 7, üstə gəl kökdə 6, 1 böl kökdə 6, üstə gəl kökdə 5, üstə gəl 1 böl kökdə 5, üstə gəl 2 bərabərdir 1-ə. Baxaq, indi biz bunların hər birini ayrı-ayrıqda qoşmasına vuraq, böyle hesablayaq, daha sonra da toplayaq, görək 1 verir mi bizə? Birinci kəsrimiz, bir-bir baxaq. Birinci kəsrimiz 1 bölünsün. 3 üstə gəl kökdə 8. Bunun qoşması 3 çıx kökdə 8-dir. Sürəti də vuraq. 3 çıx kökdə 8. Məxrəcdə 9 çıx 8. 3-ün kvadratı 9, kökdə 8-in kvadratı 8. 9 çıx 8, 1. Məxrəci yazmırıq. Qaldı sürət. 3 çıx kökdə 8. Demək, birinci kəsrimizin qiyməti, birinci toplananımız oldu 3 çıx kökdə 8. İkinci kökdə 8, üstə gəl kökdə 7. Bunun da qoşması kökdə 8 çıx kökdə 7. Kökdə 8 çıx kökdə 7. Yenə məxrəcim 1 eləyəcək, sürətim qalacaq. Kökdə 8 çıx kökdə 7. Və ikinci kəsrimin də qiyməti olacaq. Kökdə 8 çıx kökdə 7. Üçüncü kəsrin 1 böl kökdə 7 üstə gəl kökdə 6-dır. Yenə bunu da qoşmasına vurub bölsün. Məxrəci 1 eləyəcək. Qalacaq kökdə 7 çıx kökdə 6. Və üçüncü kəsrimin də qiyməti kökdə 7 çıx kökdə 6-dır. Dördüncü kəsrin 1 böl kökdə 6 üstə gəl kökdə 5-dir. Bunu da qoşmasına vurub bölsək kökdə 6 çıx 5-dir qoşması. Yenə məxrəcin 6 çıx 5 1 olacaq. Sürətdə qalacaq kökdə 6 çıx kökdə 5. 5-ci kəsrim 1 böl kökdə 5 üstə gəl 2-dir. Bunun qoşması kökdə 5 çıx 2. Sürəti də vuraq. Kökdə 5 çıx 2. 5-dən 2-nin kvadratı 4 4 çıxana 1 qalır. Yenə qaldı sürətim kökdə 5 çıx 2. Beş ədədimi toplayaq. Görək bir alırıq mı? 3 çıx kökdə 8. Üstə gəl. Kökdə 8 çıx kökdə 7. Üstə gəl. Kökdə 7 çıx kökdə 6. Üstə gəl. Kökdə 6 çıx kökdə 5. Üstə gəl. Kökdə 5 çıx kökdə 5 çıx 2.
Baxaq. Mənfi müsbət kökdə 8-lər getdi. Mənfi müsbət kökdə 7-lərim getdi. 6-larım, 5-lərim hamısı islah oldu. Qaldı 3 çıx 2 1. Bizə də deyirik ki, bu ifadənin qiyməti, bu bərabərlik 1-ə bərabər. Doğru olduğunu göstərin. Göstərdi ki, doğrudan da 1-ə bərabərdir. Doğru bərabərlikdir. Bu bizim sonuncu misalımız idi. Mövzumuzun izahı bu qədər. Növbəti videomuzda növbəti mövzularımızın izahı olacaq.